Salam. Azərbaycan Silahlı Qüvvələrinin işlək dövlət institutu olaraq təşkilatlanmasının artı 103 illik tarixi var. Bəs ona qədər Azərbaycan əskər olmuyubmu və vuruşmuyubmu? Bəlkə də Azərbaycan əskəri dünya reallığında yeganə əskərdir ki, dövlətinin qurulmasından tutmuş onun müdafiəsini təşkil etməyə qədər keçdiyi şərəfli yolu zəfər və şərəflə təmin edə bilib. Buna qədər isə bölgədə Neçə-neçə imperiyalar yaradıb. Azərbaycan əsgəri o əskərdir ki, Qafqaz İslam ordusunun tərkibində hələ Azərbaycan dövləti yaranmamış Bakıni və Azərbaycanı Bolshevik daşınaq birləşmələrindən, İngilis ekspansiyasından və nəhayət Sovet işğalından əlində silah azad edə bilib. 80-ci illərin sonunda əlində ən yaxşı aldı ov tüfəngü tutmuş bu əsgər dünyanın ən güclü ordularından biri olan nüvə silahlı Sovet ordusuna qarşı duruş gətirib, Azərbaycanın müstəqilliyini qazanıb siz elə bilə bilirsiz. Qarabağda müqavimət olmasaydı ermənlər Bakıya qədər gəlməyəcəklər. Onlar Əliyalın əskərimizin potensialından belə qorxurdular. Qarabağın 30 il ərzində minalanması da bu qorxunun təzahürüdür. Bizim əskərdən it kimi qorxurlar deyə səssiz müharibə taktikasına keçiblər. Bizim əskər güclü əskərdir və bunun son sübutu Şuşanın Əlbəyxa döyüşdə, Cümlə Qarabağ isə ən yeni müharibə taktikasında qazanmasıdır. Hələ də işğal altında qalmış ərazilərimizin azad olunması işində amanda duran bu əskər təkcə bu günün deyil, sabahın da qalibidir. Azərbaycan silahlı qüvvələrinin formalaşmasında əlbəttə ki, hərbi sənaye kompleksinin, geosiyasi vəziyyətin, qardaş Türkiyə-Azərbaycan və dövlətçiliyidir, əməyi var. Bununla belə silahlı qüvvələrimizin icraçı vahidi İradi təpəri olan sirav əskər bütün bu sadalanan adlardan əlbəttə ki mənim üçün ötədədir. Ona görə ki işin icraçısı, güllə qabağında dövləti görəvi yerinə yetirən odur. Səbəb ancaq bu deyil. Başqa səbəblər var. Bu səbəb ona görədir ki ümumilikdə dövlətlər və xalqlar stabil yaşadan mühüm amillərdən biri bəlkə də birincisi bu xalqın əskərinin ağlıdır. Bəli, səhv eşitmədiniz, əskərinin ağlıdır. Hər bir əsgər həm də təmsil etdiyi dövlətin sərhəddi, sipəri və qapısıdır. Düşmən də, dost də dövləti əsgər qapısından keçib gəlir. Elə ona görə də hər bir əsgərin ağılı dövlətinin və xalqının bu gün yaşadığı siyasi reallığa, geosiyasi həqiqətə adekvat işləməlidir. Hər bir əsgər dövlətinə və vətəninə sözdə deyil, əməldə sevməyi bacarmalıdır. Vətəninin bir qarış torpağının belə qadrını və qədərini dərk etməlidir. Əsgər ancaq quc quc deyil, hamda ideolojistdir. Askar vətənpərvərlik ölçüsüdür. Keçən əsrin hərbi tarixinə düşmüş keçən səhra komandirlərindən birinin mənə dediyi sözləri heç vaxt unutmayacağam. Mənim tabəliyimdə sizin əsgərlər kimi şücaid əsgərlərim olsaydı bölgəni 5 günə tutardım. Azərbaycan askəri əvvəla mərdtir, sərtdir və ən başcası vətənpərvərdir və zəkidir. Bizim əsgər zaman-zaman milli dövlətçiliyimiz olmadığı zamanlarda ayrı-ayrı dövlətlərin orduları tərkibində də mərdliklə vuruşub, sovet ordusu sıralarında döyüşmüş. Nə qədər mərd əsgər tanıyırsınız? Mehdi Şönzadə, İtaliya, Xarqı ləqəbli Əhmədiyə, Cəbrayilə Fransa uğrunda necə mərdliklə döyüşüblər? İran tarixi, Osmanlı və Rusiya tarixləri neçə azərbaycanlı qəhrəmanı, öz qəhrəmanı kimi tanıyır və tanıdır? Mərdlik bizim qanımızdadır. Azərbaycan əsgəri artıq sabahın əsgəridir, bölgədə sülhün təminatçısıdır regionun inkişafında qarantdır. Bir sözlə bayramın mübarək əskər. Mən səninlə fəxr edirəm. Sən də Azərbaycanla fəxr et.